Dünyada milyonlarla eşitmə və nitq əngəlli insanlar yaşayır və onların yeganə ünsiyyət vasitəsi jest dilidir. Texnologiyanın dinamik inkişafı imkan verir ki, bu insanlar üçün ünsiyyəti daha da asanlaşdıraq. İnformasiya Texnologiyaları İnstitutunda sözü gedən mövzu ilə bağlı tədqiqatlar aparılır. Jest dilinin universal, eyni qrammatik struktura malik olduğunu deyən institutun baş mütəxəssisi Kəmalə Qurbanova hər ölkənin jest dilinin dialektlərinin regiona görə fərqləndiyini bildirib. İnsanların özünə məxsus jesti təqdim etmə xüsusiyyətinin olması və yaxud da ki, daha sürətli və ya daha sürətinə görə fərqli jestlərin təqdim olunması bu işin prosesində müəyyən çətinliklər yaradır. Kinez texnologiyası var ki, o ancaq Amerikan və Çin jestlərini tanıya bilir. Dünyada artıq təcrübədən keçən, sözü gedən texnologiyanın ölkəmizdə də tətbiqinin vacibliyi vurğulanır. Yeri gəlmişkən onu deyim ki, bu ilin əvvəlində bizim institutda Yusif İmamverdiyev rəhbərliyi altında belə bir layihə keçirildi ki, Azərbaycan daktil əlifbasını və jestləri tanıyan proqram təminatı verildi və bu proqram təminatı uğur qazandı. Proqram təminatı süni intellekt əsasında işlənmişdi, süni nöron şəbəkə metodu ilə hazırlanmışdı. Bu daktil əlifbanın tanınmasının ən böyük üstünlüyü ondan ibarətdir ki, çox kiçik yaşlarından bu problemi yaşayan uşaqlar, yəni eşitmə və nitq əngəlli uşaqlar inklusiv təhsillə bütün uşaqlar kimi məktəbə gedə bilir və cəmiyyətə erkən yaşlarından qoşula bilir və adaptasiya oluna bilir. Göründüyü kimi bu proqram təminatının işlənməsi, milli daktil əlifbamızın avtomatik olaraq tanınması, jest dilinin milli jest dilimizin tanınması bizim ölkəmizdə yaşayan eşitmə və nitq əngəlli insanların həyatı üçün aktual bir məsələdir və bu problemin həlli çox vacibdir. Lamiya Orucova, Vaqif Vahabzadə, Ramil Əzizov, Elm TV.